Bismillahir-rahmanir-rahim. Alhamdulillah rabbil alamin. Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm onun əhl-i beyti əshabına üzərlə olsun. Allahın salamı olsun, bərəkəti olsun üzərinizə hörmətli əziz bacı-qardaşlarım. Sizə hamınızı Ramazan bayramı münasibətilə təbrik edirəm. Uca Allahdan arzum odur ki, bu bayram hamımız üçün xeyirli, bərəkətli olsun, bol ruzulu olsun. Uca Allah atala Digər günlərimizi Ramazan kimi xoş eləsin, sevinclə eləsin. Uca Allah atala kimi nə istəyirsə varsa, istəyinə çatdırsın. Uca Allah atala sıxıntısı olanların sıxıntısını aradan qaldırsın. Uca Allah atala bu bayramı kiminlə istəyirsə varsa, bu bayramda istəyinə çatdırsın. Uca Allah atala dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Uca Allah tələ dünyada olan valideynlərimizə ömrünün uzun, xeyri, bərəkətli eləsin. Uca Allah tələ övladlarımızı salih kullardan eləsin. Övladı olmayanlara Uca Allah tələ salih övladlar bəxş eləsin. Bir sözlə bütün gözəl istə arzuğlarımı sizlərlə bölüşürəm. Uca Allah tələ arzum odur ki, hər zaman xeyr içərisində olasınız. Allah tələ bizlərdən də, sizlərdən də Ramazanda etdiyimiz bütün ibadətlərimizi qəbul eləsin. Uca Allah təala bizlərə neçə neçə belə gözəl Ramazanlar nəsib eləsin. Bir yerdə keçirək dualarla, zikirlərlə. Uca Allah təala günahlarımızı bağışlasın. Uca Allah hamımıza cənnəti bəxş eləsin. Arzumdur ki, Uca Allah təala bizləri peyğəmbərimiz sallallahu əleyhi və səlləmlə Firdevs cənnətində toplasın. O gözəl günləri orada da xatırlayaq. Allah hamımızdan razı olsun.